Ağdaş rayonunun Qarasuqumlaq kəndindəyik. Kəndə daxil olarkən kənd sakinlərinin isti qarşılanmasından sonra biz başa düşdük ki, kənddə çox ciddi problemlər var. Təbii ki, primitiv yaşayış şəraiti ilə bağlı olan problemlərdir. Əslində bu bilavasitə edilməli olan işlərdir. Yəni işıq xətləridir, eyni zamanda qaz çəkilməsi ilə bağlı problemlərdir və hər bir problemin arxasında bir insan faktoru dayanır. Mənə elə gəlir ki, bu kəndin insanına qarşı belə hörmətsiz etməyə rayon rəhbərliyinin ixtiyarı çatmır. Mənə elə gəlir ki, bu barədə kəndin öz insanlarının fikirlərini eşidək. Görək bu problemlərin kökündə nə dayanır, nəyə görə bu problemlər həll olunmur. Hal-hazırda mənim yanımda kəndin sakinləridir. Özünüzü təqdim edin, zəhmət olmasın. Əliyar Tasiyev, Qumnort kənd sakini. Əliyar bəy, problem nədən ibarətdir bu barədə? Valla, mənim tərəfdə qaz yoxumdur, yəni çəkilmir. Mütəəssü qalan problemlərdə ki, məsələn, bu küçədir. Ümumiyyətcə, bu zonada bu tərəfdə qazlaşma olunmuyor ki, kəndin içində var. Amma qaldı ki, bu məftillərdir, hamısı adamın az qalır başına deyilsin. Siz özünüzü təqdim edin, zəhmət olmasa. Nəbi Süleyman, Qumnort kəndi. Çox gözəl. Sizin probleminiz, kəndin problemləri haqqında, hər halda ümumi problemlərdir, bu barədə eşitmək istəyərdik. Kəndin problemi deyəndə elə bir göz qabanda da qaz yox. Bir dənə evdə burada qaz yanır. Qalan heç nə ya qaz yanmır, ya da işığımız yoxdur, bərbat vəziyyətdə. Hələ bir ayınki bir dənə küçə var, ora girsəniz, hələ belə bir dənə şalman yoxdur orada. Hamısı ağac, bax bu gördüyünüz kimi. Simlər ağacın arasında pis vəziyyətdə. Yeganə qazın çəkildiyi yer şəhid ailəsidir. Yəqin bir olaraq, dənə bir dənə burada. O şəhid ailəsindən üzv buradadır. Şəhidimizin ruhu şad olsun. Sağ olun. Özünü təqdim edin, zəhmət olmasın. Hüseynova Labidə Misir qızı Qumnort kəndindən. Sizin problemləriniz nədir? Bax, yeganə qaz sizə çəkilib, təbii ki. Bəli, təbii ki, oğlum əskərə gedəndə getdim qaz idarəsinə, neçə dəfələrdən getdim, Allah kömək olsun. Nəsə gəldilər, çəkdilər, getdilər. İndi qaldı bir işıq. Qapının ağzında işıq şalman var. Əli vurursan əsir qorxuruq. Deyinə, bura belə. Raf şoförü gəlibdir, kəndin marşırdı. Deyir, gəlməyəcəm siz tərəfə. Kimsə əlin uzadar, şuna deyər, tok vurar, mənlik də ölür. Biz də ağır, məsələn, sumkalardan gələndə, un torbası alanda gətirmir şoför bizi bura. Kirk biz qorxuruq. Kanalı qazırlar, tökürlər bura. Bax, əlimizdən bunu sıyırıq, atırıq üstə. Bax, qazmısan, düzdür tərəfi. Ora bomboşdur. Tütəl torpağı ora. Sən elə hər il gəlir buradan qazır, tökür. Yolumuz da yoxdur. Bizə deyirlər ki, bu suyun haqqını verəsiniz. Bu içdiyiniz sudur. Buyurun. Bax, bu lildir. Bax, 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 bax. Bu da qafqara sudur. Deyirlər ki, bu içməli sudur. Bunu əgər laboratoriya aparası olsa da, heç bu heyvana da vermək olmaz. Bax, bu eləcənə lilli sudur. Bizə verdikləri su budur. Ya artizanımız var, ya qıraqdan gələn krant suyumuz var. Bax, bu ax suyundan gördüyünüz, bundan doldurub aparıb çaya, çörəyə, yeməyə, bax, bundan işlədilir. Ayrı bizim suyumuz yoxdur. 3 ildir, elə bir 4 ilə yaxındır uşağım əskərlikdən gəlibdir. Getdim icra həkiminə, dedim ki, mənim uşağıma iş verin. Dedi ki, buralarda haradasa biyan zavoddur, nə də açılacaqdır. Ha vaxtı açılsa sənin uşağa iş verəcəm. Gör neçə ildir, 3 ildən artıqdır uşaq gəlibdir. Hələ nə uşağa iş verdilər, nə bir şeylər. Məsəl üçün, uşaq qolundan orada nəzərdələndi, əskərlikdə gəldi. Nəsrəddin Tusidə zulümlə uşaq mala baxmışdı. Satdıq, Allah bərəkət versin, o maladakı yanı oldu. Getdim, apres elətirdim. Onunla, o qoldan da yenə qeyf, ləhki dörd yolunda taxta şalmanla işləyir. Qol nə yoxdur olur. Adam ürəyin başına o düşür. Mənim balam hələ zulüm çəkir. Şəhid ailəsinə bir sözdən bu ağdaşda hörmət olunmur. Əzizləyicilər, biz Qarasuqumlaq kəndinin problemlərini azacıq da olsa öyrənməyə çalışdıq və bizim əsas məqsədimiz bu kəndin problemlərinin həll olunmasıdır. Əgər problemlər həll olunarsa, təbii ki, biz bura daha pozitiv şeyləri, daha pozitiv mənzərələri çəkməyə gələrik və Kanal 13 ekip olaraq əlaqədar qurumlardan Qarasuqumlaq kəndi sakinlərinin bu problemlərini həll etməyə çağırırıq. Yəqin ki, bu problemlər, bu problemlərin həll olunmasında medianın özünə görə rolu var. Biz də bir media olaraq özümüzə borc bildik və inanırıq ki, bu problemlər yaxın zamanlarda həll olunacaq.